Köhnə bazar Mahmud avar başa düşür. Hə, durub bunun qabağını gəltəcəyəm. Əsəbləşib beynini çöndərcəyəm. Bu quzul deyir ki, sabah bəncəyəm. Nədir hava, nədir bunlar başa düşür. Nədir hava, nədir bunlar başa düşür. Hə, haqqımda rahat denən masallanın. Adını 5 saat denən masallanın. Sözmüsən babah denən masallanın. Başa düşən oğlanları var, başa düşən. Başa düşən.